Rahat bir şeylər geyinib bahar təmizliyinə başlayırıq. İllərdir səhifəmdə arap sabununun təbliğatını aparıram. Həyatımı sadələşdirdikcə kimyəvi məhsulların çox çeşidliliyindən də imtina etməyə başladım. Bioloji aktiv maddə olan arap sabunu nə nəfəsinizə, nə də əllərinizə zərər vermir və bu universal məhsulla evdəki bütün səthləri təmizləmək mümkündür. Mən evdəki bütün təmizliyimi sadəcə bu məhsulla edirəm. Gördüyünüz kimi yumşaq məhsullar, xalça, divan, eləcə də mebellər, zəmin, hər bir yeri arap sabunu vasitəsilə təmizləyirəm. Qapılar, çilçıraq, hamam, mətbəx, ağlınıza gələ biləcək hər bir yerdə arap sabunu və sirkə qarışımından istifadə edərək təmizlik edirəm. Artıq bu mənim illərdir dəyişməz rutinimdir. Həm səhifəmdə, həm də sahmanlama proqramımda xanımlara maksimum kimyəvi məhsullardan uzaq durmağı və beləliklə də həm büdcələrini qorumağı, həm də sağlamlıqlarının qeydinə qalmaq üçün belə bir məhsulla bütün evi təmizləyə biləcəklərini göstərməyə çalışıram. Və bu məhsulu həyatına daxil edən xanımlardan çox gözəl geri dönüşlər alıram. Yox, yox, bu bir reklam deyil. Bu sadəcə bir fərqindəlikdir ki, sadəcə bir uyğun qiymətli məhsulla bütün evinizi belə gül kimi edə bilərsiniz.